Allaha o qədər inanclı halda şükür eləyirsən və başıma gələnlərə Allahdan hədiyyə olaraq şükürlə qəbul elədiyindən ötürü Allah sənə ətrafında bu qədər pozitiv olmağı bəxş eləyib. Bu qədər ətrafı aydın görməyi sənə nəsib eləyib. Bu qədər ətrafda dəyərli olmağını Allah sənə bəxşiş eləyib. Xoş sənin halıva. Allah sənin simanda bütün mömin bacı qardaşları öz nəzər rəhmətindən uzaq salmasın. Allahı ant verəm öz Allahlığına, sənə verdiyi səbri, dilinə verdiyi şükürü daim ta qəbr evinə qədər sevə-sevə onu hüzurla yaşamağı səndə qoruyub saxlasın. Mən sənin kimi analarla fəxr eləyirəm. Sən Allahın sevdiyi, seçdiyi bəndəsən ona görə ki, Allah təbarək təala sənin sülbündən şəhidlər qərar verib, şəhid qərar verib. Deməli, sən Allahın yanında o qədər əzizsən ki, Allah sənin balanı seçib o məqamla müjdələyib və sən də onu, səni onu anlamağı bu cür açıq aydın şəkildə bəxş eləyib. Allah səni qorusun. Allah səni yerin göyün bəlasından hifz eləsin. Allah sənə verdiyi bu həvəsi, bu pozitivliyi səndən almasın. Sən ki bu oğlunun yolunda bu qədər bu videolar çatırsan, çəkilişlər, bu dəyərlənmə, bu hamısı sənin sahəndədir. Sənin sahəndə olmaqda da Allahın lütfüdür ki, sənə bu həvəsi verirsən, bunu yarada bilirsən və bununla səni yaşadır. Şükür olsun Allaha ki, Allahın rəhməti bu qədər böyükdür. Allah səndən razı olsun. Mən baxdım, qəlbimin səsi idi ki, səninlə də bu cür bölüşdüm. Cümə mübarək olsun.